Niyə öldürdülər? Desəni axı. O körpə canına necə qıydılar? 2 yaşlı qızın nəymiş günahı? Aparıb soyuq bir qəbrə qoydular. Dağları, düzləri sevirdin yəqin. Qaçırdın otluqda ayağı yalın. Zərif izlərini kim sildi sənin? O hansı cəlladdır? O hansı zalım? Heç mavi dənizdə çimmişdinmi sən? Durub baxmışdınmı uçan quşlara? İndi hara qaçaq dərdin əlindən? Kim bizi qərq etdi göz yaşlarına? Cəllad gülüşü ilə durub yaxından tutdular gülləyə qurşuna səni. Sənsə köçüb getdin şirin yuxuda. İlahi, sən özün bağışla məni. Sıxır ürəyimi, sıxır bu ağrı. Bu yara heç zaman sağalan deyil. Neden o körpəyə qıydınız axı? Axı nə eləmişdi? Siz o tifil. Bağışla məni ki deyildi tanış. İndi bütün ölkə yas tutub sənə. Həyat yollarında addım atmamış. Uçdun mələk kimi uca göylərə. Niyə öldürdülər? Desəni axı. Nə cavab verəcək? Zalım nə üzlə? Solan çiçəklərin nədir günahı? O bircə qarışlı məzarın üstə.